Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Braziliyanın Goiás ştatının 2-ci divizyonunun 12-ci turu çərçivəsində keçirilən Agremio Anapolis Centro-Oeste maçından sonra atışma baş verib. Günün xəbərləri xarici mediaya istinadən xəbər verir ki, final fitindən sonra futbolçuların yaxınlığında ehtişaşlar başlayıb. Hadisəyə müdaxilə edən polis məmurlarından onun silahdan istifadə edərək güllə ilə atəş açıb və nəticədə Agremio Anapolis əyin qapısı Ramon Souza'nın ayağı dəyib. Futbolçuya təcili tibbi yardım göstərilib, həkimlər onu təcili yardım maşını ilə xəstəxanaya çatdırıblar. Bu, stadiondakı insanların təhlükəsizliyi və toxunulmazlığından narahat olan bir insanın dəhşətli, ağlasığmaz və cinayət əməlidir. İyulun 10-lu futbolçularımızdan birinə qarşı amansız, çirkin və dəhşətli hərəkətlə yadda qaldı. Bu, heç vaxt unudulmayacaq, klubun Instagram səhifəsində deyilir.